Mən əmrədən dayanan kömək istəyirəm ki, mənim gözüm uzasın, biz də şahlar kimi yeni il keçirək. Maddi durumumuz əl vermir bizə. Mənim gözüm çox incidir. Səhərlər zamanı gözümdən çox yaş gəlir, çox hüqqəvənədir. Sizdən xahiş edirəm, Azərbaycan xalqım, bir ana kimi, bir bacaşlarımla, uşağıma, yoldaşım ağır xəstədir, mədə bağırsana problemi var. Elə bir müalicə edir, sağ olsun, Allah köməli olsun, ona elə bir dərmanların alıb verdilər, hələ ki o dərmanlar istifadə edir. Sizdən xahiş edirəm, artıq dərəcədə mən uşağıma, yoldaşıma maddi durumu məl vermir ki, mən onlara öyrətər deyim, köməli gedəm. Siz, bu uşağımın kağızlarıdır, birəkləridir bu uşağımın. Hamısı bu uşağımın kağızlarıdır, birəkdir. Da Bayramov Yusif, Sucayət oğlu. Gedib daha baxa bilərsiniz, kağızlarıdır hamısı, bu da hamısı tibbi müayinədən keçib, hamısı eləyib. Sizdən xahiş edirəm, artıq dərəcədə mən də uşaqlarım yenilik keçirmək istəyirlər, amma ki, borcum, xərcim o qədərdir ki, Qurana and olsun, hamısı da ki, bu uşağın üstündə elə bir keçənləri götürülmüşdür. Borc götürülmüşdü, amma ki, sağ olsun bir yaxşı qardaş, o borcu mənə üçün bağladı, Allah köməyi olsun. Amma ki, indi elə bir, bu uşaq elə bir həkimə aparmaq istəyirəm. İnşallah Allahın köməli ilə, Allah yol versə, yaxşı bacı qardaş mənim qabağıma çıxsa, inşallah mən də uşağımı istəyirəm, aparam həkimə, yoldaşıma. Şəfasına qovuşsun, onu istəyirəm, sizdən artıq dərəcədə, bir ana kimi, bir bacı kimi. Mən də atam sağalsın, mən də atamın sağalsın. Çox istəyir atası sağalmağın, çünki işə gücə heç yerə gedə bilmir, ancaq evdədir. Qazımız yox idi, sağ olsunlar, bizə evə qaz çəkdilər. Kirayə qalıram özüm, 10 ildir mən bu evdə kirayədə yaşayıram. Sağ olsun, Allah köməli olsun, biz üçün qaz çəkdilər, Allah razı olsun onlardan, yerimiz istədi, amma ki, nə evdə produktumuz, heç nəyimiz yoxdur, çox belə körranlıq, qabaqda da yeni il gəlir, balaca 3-4 uşağım var, böyük qızım 15 yaşı var, balacanın 3 yaşı var, bu da böyük oğlum 10 yaşı var, böyük qızımın 15 yaşı var. Sizdən xahiş edirəm, istəmirəm ki, bir ana kimi ki, bu uşağın İraq olsun, gözü kör olsun, kiminsə əlinə baxsın, bunun da gələcəyi var. Sizdən xahiş edirəm bir ana kimi. Nə olar, mənim səsimə səs verin, məni çarəsiz buraxmayın. Xahiş edirəm.